Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizlərə 44 min manata cəmi bir ədəd qalmış iki otaqlı həyət evimizi təqdim edirəm. Əlləri qızıldı baba ustanın. Həqiqətən qəşəng işləyib. Sağ olsun. Arxayın olun. Sağ olsun. Sağ ol. Qazı, suyu, işığı, mərkəzi kanalizasiyası olan çox gözəl bir həyət evini sizlərə təqdim edirəm. Sənəd də kupçadır, ev də torpaqda kupçadır. Hörmətli izləyicilərimiz, yerdən kürsülüdür, paket damdır, kəmərə atılıb, fundamenti var. Belə bir xudmani həyət yanı sahəsi var. Cəmi bir ədəd qalıb 44 min manatdır. Ev də torpaqda kupçadır. Zirzəmisi var. Masazırda hündür ərazidir. Cantəpə adlanan ərazidədir. Burada 142 saylı 20 yanvar metrosunun fəaliyyət göstərən marşrut xəttindən cəmi 600-700 metrlik məsafədədir. Sanuzeldir. Tam təchizat, hazır vəziyyətdədir. Kəmər atılıb, fundamenti var, döşəməsi polluq taxtadır, çorba polu vurulub. Gəlin inşallah ev yiyəsi ilə görüşdürək. Biraz da endirim edək ki, bu ev sizə qismət olar. Evə damına da çıxış qoyulub. Burada mətbəxdir, pəncərələrin qarşısı açıqdır. Çox gözəl, çox mükəmməl, əla bir təklifdir. Burası evimizin yataq otağıdır. Dəyərli izləyicilərimiz, bunu da qeyd edim ki, burada bir neçə dənə evimiz var. Ən ucuz 44 minə olan budur. 3 otaqlı evlərimiz 48 min manatdan başlayan qiymətlərlə var. Buyurun, zəng edin, inşallah ki, köməklik göstərərik.